Bugün dünyaya baxışda. Yüksək gözləntilər fonunda Barack Obama növbəti debata hazırlaşır. Hillary Clinton diplomatik təhlükəsizliyə görə məsuliyyəti öz üzərinə götürür. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. ABŞ Prezidenti Barack Obama'nın kampaniyası onun bu akşam Respublikaçı rəqibi Mitt Romney ile ikinci debat görüşünde daha mətin çıxış edəcəyini deyir. Cənab Obama oktyabr ayının 3-də keçirilən ilk debatda süs çıxışına görə davamçıları tərəfindən kəskin tənqidə məruz qalıb. Tənqidçilərin fikrincə, ötən görüşdə Mitt Romney daha fəal və agresiv çıxış edib. Bugün New York ştatında Hofstra Universitetində keçiriləcək debat yeni formatda olacaq. Bu dəfə əvvəlcədən təyin edilmiş bir tərəf seçicilər zaldan Prezident Obama və Mitt Romney'ə suallar ünvanlayacaqlar. ABŞ dövlət katibi Hillary Clinton dövlət departamentinin bütün dünyada fəaliyyət göstərən əməkdaşlarının təhlükəsizliyinə görə məsul olduğunu bildirərək, keçən ay ABŞ'ın Liviyadakı konsulluğuna olan hücumuna görə məsuliyyəti öz üzərinə götürüb. Well, let me say this. Xanım Clinton bazar ertəsi Peru'ya işgüzar səfəri zamanı televiziya müsahibəsində Prezident Barack Obama və Vice Prezident Joe Biden'in təhlükəsizlik əməkdaşlarının xüsusi qərarlarından xəbərdar olmamaq ehtimalının olduğunu bildirib. 1000 plus people all over the world, 275 posts. The president and the vice president certainly wouldn't be knowledgeable about specific decisions that are made by security. O həmçinin deyib ki, 11 sentyabrda Liviyada ABŞ səfirinin və 3 digər Amerikalının öldürülməsi kimi hadisələrdə detallar adətən dərhal aydın olmur. Bu hücumların baş verməsi və Obama administrasiyasının reaksiyası prezident seçkiləri kampaniyasında əsas müzakirə mövzularından birinə çevrilib. Respublikaçı namizəd Mitt Romney prezident Obamanı Benqazidə kifayət qədər təhlükəsizlik tədbirləri almadığına görə tənqid edib. Bazar ertəsi dövlət katibi Clinton bu hücumun siyasi günah oyununun tərkib hissəsi olmasını istəmədiyini deyib. Obama administrasiyası ilk öncə hücumların Amerikada çəkilmiş anti-İslam filminə qarşı etiraz aksiyasından sonra baş verdiyini demişdi. Lakin hal-hazırda bunun terror hücumu olduğu bildirilir. And as for reports that the US now has special operation forces on standby in the region, ready to strike suspected terrorists. Britaniya polisi Taliban tərəfindən güllə ilə vurulan Pakistanlı qızın yerləşdirildiyi xəstəxanada bir neçə nəfərin həbsə alınması xəbərini inkar edib. Bugün bir qədər əvvəl Kraliça Elizabeth xəstəxanasının direktoru David Rosser Malala Yousafzayinin qohumları olduqlarını iddia edən bir qrup insanın Birmingham xəstəxanasında gecə saatlarında saxlanıldığını deyib. Lakin yerli polisin sözcüsü Amerikanın səsinin əməkdaşına heç kimin həbsə almadığını, lakin Yousafzayı görmək istəyən bir qrup adamın qarşılarının alındığını deyib. Polis Pakistanlı qızın həyatına hər hansı təhlükənin yaranmadığını və xəstəxanada təhlükəsizlik tədbirlərinin tam nəzarət altında olduğunu deyib. Yousafzay dünən müalicə almaq üçün Pakistandan Britaniyaya gəlib. Pakistanlı hərbi rəsmilər həkimlərin 14 yaşlı qızın ciddi xəsarət almış uşaqlar üçün nəzərdə tutulan xəstəxanada müalicə almasını məsləhət gördüyünü deyib. Günün mühüm xəbərləri və reportajlarını, habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız 3w.amerikanınsesi.org-dur. Washingtondan Amerikanın Səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizinlə xudahafizləşirəm. Salamat qalın.